Sana. Sen de ressamsın. Ben. Bugünkü sergide hangi eserinden iştirak ediyorsun? Gösterebilirsin. Yaxşı. Bu hara mənzərəsidir? Türkiyə. Yaxşı. Bir dənə işdən gəlmişsən? Deyil, iki dənə. Əhliman, ikinci işi göstərə bilərsən? İstəqil çəkmişsən? Heç kim kömək eləməyib ki? Yox, deyil. Yaxşı. Hansı məktəbdə oxuyursan, orta məktəbdə? Bakıda 250 nömrəli. Rəsimdən harada məşğul olursan? Elə o məktəbdə kursda. Yaxşı. Rəsmi sənə kim öyrədir? Sonra mən. Yaxşı, çox gözəl. Gələcəkdə rəssam olmaq istəyirsən? Bəli. İndidən qəti qərarı gəlmişsən? Bəli. O qədər sənət var, geriyələ rəssam olacaq? Bəli. Yaxşı. Çox sağ ol, Əhliman. Sənə uğurlar. Sağ ol.